Ukrayna ve Rusya silahlı kuvvetleri arasında Kharkov istiqamətində Sumy vilayətində ve ölkənin cənubunda ağır döyüşlər gedir. Bu barədə Union Agentliyi məlumat yayıb. Ukrayna Prezidentinin aparat rəhbərinin müşaviri Mikhailo Podolyak bildirib ki, bugün günortadan sonra Rusiyanın 1000-dən çox hərbiçisinin həlak olması ilə bağlı məlumat daxil olub. Bu artıq böyük rəqəmdir və əgər bütün ölkə ərazisində hərbi əməliyyatlar belə sürətlə davam edərsə, o zaman Rusiya Federasiyasında itkilər daha da artacaq. Podolyak deyib. Bununla yanaşı, Kiyev vilayətinin Buçi və Qostomel şəhərlərində də şiddətli döyüşlər gedir. Buçidə Rusiyanın diversiya kəşfiyyat qrupu zərərsizləşdirilib. Qostomeldə qarşı tərəfin əraziyə əlavə qüvvələr cəlb etməsinə baxmayaraq, Ukrayna ordusu müqaviməti davam etdirir. Şəhər aerodromunun arxasında Rusiya hərbi qüvvələrinin zərərsizləşdirildiyi barədə məlumatlar yayılıb. Да, поднимись. Завод ХТЗ вид с домов на метро Масельского.